Dünyanın bir çox yerində müxtəlif hadisələr baş verir. Bu hadisələrin bir qismi adi hesab olunsa da, bəziləri isə elmi izahı olmayacaq qədər qəribədir. Bugünkü videomuzda dünyamızda qeydə alınmış qəribə hadisələr haqqında olacaq. ABŞ-ın Minnesota ştatında gecə yolda hərəkət edən motosikletçilər qəribə bir varlıqla qarşılaşıblar. İnsana oxşayan bu varlığın nə olduğu bilinmir. Kinoteatrların birinin önündə asılan afişa hər gecə kimsə tərəfindən cırılırdı. Bunun kimin tərəfindən cırıldığını aydınlaşdırmaq istəyən işçilər təhlükəsizlik kameralarına baxmaq qərarına gəlirlər. Kameranın qeydə aldığı görüntüləri izləyən işçilər dəhşətə gəlirlər. Çünki görüntülərdə naməlum varlığın afişanı cırıb ətrafı müşahidə edərək oradan uzaqlaşdığı əks olunub. Bu görüntülər Peru'da qeydə alınıb. Motosikletçilər yol gedərkən anidən onların önünə qəribə bir məxluq çıxır. Bundan qorxan motosikletçilər geri dönüb 4-5 kilometr yol getdikdən sonra yenə həmin məxluq onların yolunu kəsir. Görüntülər qısa olduğuna görə hadisə haqqında əlavə heç bir məlumat yoxdur. İnternetdə milyonlarla izlənilən bu görüntülər laboratoriyaların birində qeydə alınıb. Görüntülərdə masada olan qablardan birinin heç kimin müdaxiləsi olmadan yerə düşdüyü əks olunub. Çalışanlardan biri yeri təmizləyərkən masadakı digər qabın da hərəkət etdiyi görünür. Simon adlı bir gənc hər gecə evinin bağçasından səs gəldiyi üçün bir gecə əlinə kamera və fənər alıb bağçaya çıxır. Səs gələn tərəfə gedən gənc oğlan qarşılaşdığı mənzərə qarşısında qorxu içində qaçmağa başlayır. Öz yolları ilə gedən dostlar yolun qırağında qəribə varlıq görüb, kameraya lentə alırlar. Görüntülərdəki varlığın yalnız gözləri görünür. Bu görüntülər ABŞ-da qeydə alınıb. Görüntülərdəki xanımın qəribə hərəkətlər etdiyi və qəribə görünüşü olduğu görünür. Məhz buna görə də bu görüntüləri izləyən əksər insanlar bu xanımın zombi olduğunu iddia edirlər. Polislər xanımı saxlayıb aparırlar. Ancaq əfsuslar olsun ki, bu hadisə haqqında əlavə heç bir məlumat yoxdur. 2016-cı ildə qeydə alınan bu videoda iki uşaq ruh çağırma seansı keçirir. Tam o anda otaqdakı əşyalar öz-özünə hərəkət edir və uşağın burnu qanamağa başlayır.
Dünyada pilotsuz avtomobiller istehsal olunsa da, ancak bu videodaki avtomobilin pilotsuz avtomobil olduğunu düşünmürəm. Görüntülərdə yanıb sönən işıqlarla avtomobilin dayanacağa yaxınlaşdığı görünür. Dayanacaqdakı mühafizəçi pulu götürmək üçün əlini uzatdıqda, maşında heç kimin olmadığını görüb maşına doğru gedir. Tam o anda maşından qəribə varlığın çıxdığı kameralara görüntülənir. Bu video Argentinada kafelərin birində qeydə alınıb. Kafedə masanı yığışdırmağa gələn ofisant xanım masadakı qəribəliyi hiss edib, təhlükəsizlik kameralarını izləyir. Görüntüləri izləyən xanım dəhşətə gəlir. Görüntülərdə masadakı stəkanın öz-özünə hərəkət etdiyi və ofisant xanımın stəkanı götürməkdə çətinlik çəkdiyi əks olunub. Qazaxıstanda kəndlərin birində insanlar qəribə varlıq gördüklərini iddia edirdilər. Bundan şikayət edənlər o qədər çoxalmışdır ki, hadisəni araşdırmaq üçün kəndə bir qrup polis əməkdaşı göndərirlər. Bu görüntülərdə polis maşınına quraşdırılmış kamera vasitəsilə qeydə alınıb. Sahildə gəzən bir adam qəribə məxluqla qarşılaşır. Qəribə məxluq bir neçə dəqiqə sahildə dayandıqdan sonra dənizə tullanıb yoxa çıxır. İnternetdə havada donub qalan quş görüntüləri ilə tez-tez qarşılaşırıq. Bu görüntülərdə İngiltərədə şəhərlərin birində qeydə alınıb. Havada hərəkətdə olan göyərçin heç bir səbəb olmadan havada donub qalıb. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.